Azərbaycanda dırnaqarası kərimə dövləti qurmaq istəyən bir qrup şəxsin cinayət işi üzrə araşdırma aparılarkən, onların ictimaiyyət arasında tanınan və vəzifəli şəxslərin həyatına sui-qəsd planlaşdırdıqları da məlum olub. Baku Postazın yazdığına görə, onlar arasında keçmiş təhsil naziri Misir Mərdunov və Real TV-nin rəhbəri Mirşahin Ağayev də var. İstintaq artıq bu şəxsləri zərər çəkmiş kimi tanıyıb. Təqsirləndirilənlər Yusif Mirzəyev, Elvin Cəfərov, Elgün Ağayev, Məhərrəm Əli Musayev, Hüseyn Hüseynzadə, Savalan Hüseyn Eytibar Məmmədzadə, Mirvasid Əliyev, İlham Şıxəliyev, Faiq Zeynalov, İlkin Bağırov, Vüqar Mədətov və Ruslan Əliyevin cinayət işi üzrə məhkəmə hazırlıq icrası dekabrın 13-də keçiriləcək. İcras Baş Ağır Cinayətlər Məhkəməsində hakim Novruz Kərimovun sədrliyi ilə baş tutacaq. Qeyd edək ki, təqsirləndirilən şəxslər Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat nəticəsində saxlanılıb. Onlara Cinayət Məcəlləsinin 170.3, 234.1-1, 274 və digər maddələr ilə ittiham irəli sürülüb. İddia olunur ki, həmin şəxslər Azərbaycan Respublikasının konstitusiya quruluşunun zorla dəyişdirilməsi yolu ilə kərimə dövlətinin qurulması, ictimaiyyət arasında tanınan və vəzifəli şəxslərin həyatına sui-qəsdlərin təşkil edilməsi məqsədi ilə müqavimətçi dəstələr təşkil etmək barədə xüsusi fəaliyyət planı hazırlayıblar.